Ve indi musiqili döyüşə mən iki gözəl xanımı dəvət eləmək istəyirəm bu ringə. Xatırladım ki, bu komanda Faiq Ağayevin komandasıdır. Çox gözəl ifaçılardır və onlardan biri xanım ifaçı bu xanımın qələbəsinə bütün ailəsi inanır. Aliyə Novruzova, xanımlar və cənablar, alqışlayın. Və Aliyənin bugünkü rəqibi Moskvadan gəlmiş, bütün müsifləri heyran etmiş Darya Tropkina. Möhtəşəm bir çıxış olacaq, bir döyüş olacaq, musiqili döyüş. Hamımız hazırıqsa, döyüş başlasın! Just bringing me out the dark. Finally, I can see you crystal clear. Go ahead and sell me out of the heart of your ship. See how I live with every piece of you. Don't underestimate the thing that I will do. There's a fire starting in my heart, reaching a fever pitch. Just bringing me out the dark. The scars of your love reminds me of God that keep me thinking that we almost had it all. The scars of your love, they leave me breathless. I can't help feeling we couldn't have it all. Rolling in the deep, you have my heart inside of your Aferin kızlar, bravo. Aferin, əla, əla. Bravo. Mən bilirəm, mən biraz sonra danışacağım. Bəli, amma indi hal-hazırda mən bir sual vermək istəyirəm sizə, Faiq. Buyurun. Siz bu gözəl iki iştirakçını bir yerdə çıxardanda nə haqda fikirləşirdiniz? Mən o haqda fikirləşirdim ki, tamaşaçı iki dənə güclü səs eşitsin, gözəl şov görsün və biz buna müvəffəq olduq. Deyil mi, əziz tamaşaçı? Düzdür. Təşəkkür edirəm. Siz birazdan çox çətin bir seçim eləyəcəksiniz, Faiq. Mən buna əminəm, amma hələlik biz Mananın fikrini öyrənək. Buyurun. Başlayıram sizin qarşınızda. Faiq, bravo sənə. Təşəkkür edirəm. Aliya, Darya, ikiniz də minnətdaram. Və bilirsiniz, mən istəmirdim ki, mahnı qutarardı. Həqiqətən, indi də istəyirəm sizinlə bir yerdə. Mən sizi çox sevirəm. Nəyəsə, belə, ürəkdən deyim bu sözü.
Təbrik edirəm. Dəriyə, siz məni Azərbaycanca başa düşürsünüz, yoxsa səvsiyə mi şönyət? Səvsiyə mi şönyət? Səvsiyə mi şönyət? Я вас люблю. Шу-шуть. Поздравляю. И благодарю за прекраснейшее выступление. Молодцы. Аля, Дәрия, хошбәхт олун. Будьте счастливы. Лахияда ким калачак билмирам, ама чох-чох минатарам. Фак, Эла иди. Адель бүгін динчәлер. Тәшеккер әлі. Чох сау олун. Чох сау. Тунзали ханым, сіз. Кызлар, һәр ки дилдә данышачам ки сізе рахат олсун. Кызлар, суперсіз. Устадызы тәбрик әлірам. Фак. Təşəkkür edirəm. Bravo. Təşəkkür. Və Aliyənin özündən o qədər əminliyi super, yəni halı, profesional müğənni kimi, yəni hər şeydən arxayın, sözün yaxşı mənasını, o qədər özünə əmin oxuyurdun ki, çox ləzzət aldım, çox. Дәрия, ты, Дәрия, Дәрия, мы вот и по-нашему называем тебя, и как бы на твоем родном языке. Я хочу сказать, ты настолько красив. Я помню твое выступление, я помню, как мы выбежали на сцену, как Фаек поднял тебя на руки, мы все это помним. И это незабываемые минуты. Я сам никак не могу забыть. Да, конечно, ну конечно. Да, удачи тебе. Ты прекрасно спела. Вы очень по-своему спели и по-своему почувствовали все мои любимые хит. Удачи. Я не знаю, кого из вас выберут, но вы оба достойны, чтобы продолжать еще удивлять и радовать всех своих зрителей вот в этом проекте. Удачи вам. Алия, тебрике лирам. Билмирам устадыңыз кимис эчеджей. Паша дүштүн сен мене. Баз мәлим. Сиз. Буйрун. Эйни фикирде де менем. Эгги мәнада бир концерт номерасыйды. Hər iki iştirakçı, belə deyək, özlərinə görə yüksək peşəkarlıq göstərdilər. Ancaq ki, mənim seçimim bugünkü günü Aliyə xanım. Təşəkkür edirəm, bunu da eşitmək istəyirdik biz və vaxt gəldi, çatdı, çox çətin, çox məsuliyyətli bir seçimə. Bax, mən hər iki iştirakçının necə seçmişəm, o məqam yadımdadır. Həm Aliyə dönməyim, Həm Дәрияya qarşı dönməyim yadımdadır və çox böyük təsir göstərdi hər iki qızın ifası mənə ki, mən onlara qarşı məhəbbətlə döndüm. Mən Adeli çox sevirəm və Adel əslində vakalçı üçün bir məktəbdir. Və görürsünüz, manana nə deyir, bir nəvə deyir, Adel istirahat eləyə bilər. Daş, ты замечательная певица, ты великолепный человек. Красавица, ну просто заглядение. Ты очень хорошо поешь. Алия, сенин мюсбет тарафин, сен бура гэлэнде биз өз арамызда данышырдык. Билсен нэде, сен санки güç сарф эләмирсен о yüksek нотлар чун, о güçлү охума чун. Эле бир беле ассан баш верир һәр шей сенин чун. Чох архайын оху, чох рахат оху. Бу сенин эн мюсбет тарафинди. Mənim üçün doğrudan da, bəyaları söylədim ki, iki dənə güclü səs çıxardım, gözəl şov nümayiş eləyək, lakin bu iki güclünün arasında birini seçməliyəm. Bəli. Və bu seçimi biz indi gözləyirik. Mən bilirəm ki, mən ümid edirəm ki, Aliyənin də ürəyində bir yer tutmuşam. Я очень надеюсь, что и в твоём сердце я занял какое-то хорошее место. Очень. И мне очень сложно делать сказал. Выбор, поверь, Дашенька, инан мена Алия, чок чатенды. Амма. Амма. Сэс Азербайджан лайхасында, меним ле бэрабэр, сэнэт йолну, давам эдэн. Ким олачах? Чатин мэсэлэ, чок чатин. Алия Новрузова. Алия Новрузова. Тэбрик эллирэм си, Алия. Olsun, mənim etibarımı, ölçüm adını doğrultdum. Qalib bizi dəstəkləyək, hörmətli dostlar, alqışlarınızla. Təbrik edirəm, Ali. Malacit. Aliyə, təbrik edirəm, əzizim. Təbrik edirəm. Daşı çox güclü iştirakçıdır. Thank you.
Çok çok sağ olun. Çok sağ olun. Vay merhaba teşekkürler. Ay öldüm. Vay be teşekkürler. Çok təəssüf ki, Darya, siz növbəti mərhələyə keçmədiniz. Mən də istəyərdim ki, siz qalasınız Aliyə ilə bir yerdə, amma biz sizinlə sağlaşmalıyıq. Daşınka, может вам есть что сказать? Мы скажите. Я хочу от всей души поблагодарить всех организаторов этого проекта, наших наставников, дорогих уважаемых. Я очень-очень рада, что я попала в это шоу. Я не профессиональная певица, но я буду продолжать заниматься, учиться и стремиться к лучшему и к высшему. Я благодарю эту страну за то, что она так меня принимает, и за то, что такая душевная, такая теплая, такая горячая. Всем северем Азербайджан! Тебрикляр, Дарья, молодчина! Спасибо за любовь к Азербайджану, спасибо за любовь к песне, к музыке, и спасибо за это потрясающее выступление. Все будет. И за эти искренние слова. Ты обязательно этого достигнешь. Молодчина, Дарья, молодчина. Дарья, поздравляю и спасибо еще раз за профессионализм. Удачи тебе, Дарья. Все, что не убивает нас, делает нас сильнее. Да, да. Удачи в будущем. Спасибо. Теперь отличный номер. Да? Да. Ура. Все получилось, как мы хотели. Да. Спасибо. Отлично, Зинаида. Yola salmaq nə zülüm məsələdir, nə zülüm məsələdir. Bilirsiniz, biz səmimi deyəcəm indi sizi, səmimi deyəcəm, Faiq. İndi bu gözəl qız çox gözəl sözlər səsləndi. Spasiba. Этой стране. Да. Görünəcə öz övladı kimi qəbul elədi. Onu hamıdan yaxşı sən başa düşürsən. Ona görə mən bunu demək istəyirəm ki, mən bu qızı o qədər başa düşürəm. O qədər sıxdı mənim ürəyimə ki, indi bilirsiniz, deyilər elə hiss edərdik. Deyilər komentarsız. Elə vəziyyətdə. Şərsiz. Şərsiz. Şərsiz.